Prodüser apardı Tarık Əliyev Novruz bayramında bahar qız olacağını deyib. Big Az axşamaza istinadən bildirir ki, Tolik bu haqda hər şey daxil verilişində danışır. O, proqramda yer alan Zahan qrupunun üzvləri ilə söz savaşına çıxıb və onlarla mərcə girib. Bahar qızı olacam, veriliş üçün olaram. Novruz bayramında bu paltarı geyinəcəm. Rafael və Coşqundan artıq kişi deyiləm ki, əsas səhnədə geyinmək olar. Səhnənin arxasında başqa olmaq lazım deyil.